Bəzən həyatımızda elə gurur verici məqamlar olur ki, həmin anlar bir ömür yaddaşımızdan silinmir. Elə sıradakı sujetimizin qəhrəmanı Nəzrin xanımın yaşadığı hisslər kimi. Məhsu, 30 ilə yaxın həsrətində olduğumuz işğaldan azad olunan ərazilərə ilk sınaq uçuşu edən təyyarənin bələdçisidir. Təyyarənin hava limanına enməsini titrək səsi ilə sərnişinləri anons edən Nəzrin xanımla əməkdaşımız Xanlar Mehdiyev həm söhbət olub, izləyək. Bu cümlələri deyəndə bələdçi xanımın səsi titriyir. Bir anlıq səssizlik yaşanır və özünü ələ alan bələdçi cümlələrə davam edir. Bələdçi xanımın keçirdiyi bu hisslər təyyarəmizin Füzuli Beynəlxalq Hava Limanına ilk sınaq uçuşu həyata keçirən zaman baş verib. Artıq təyyarənin şasisi yerə toxunduğu zaman biz Qarabağa torpağına indiyimiz an, həmin an mən kövrəldim. Mən öz səsimi toparlaya bilmədim. Mən deyim, xanımlar və cənablar, Qarabağa xoş gəlmişsiniz. Bu zaman ondan sonra mən kövrəldim, yenidən səsimi toparlamağa çalışdım və söylədim, Füzuli Beynəlxalq Hava Limanına xoş gəlmişsiniz və bundan sonra informasiyamı davam etdim. Və ilk dəfə idi ki, mən bu qədər həyəcanlanırdım, bu qədər mən öz səsimdə titrəmək hiss edirdim. 10 ildir bu işdə çalışan Nəzrin ağlına belə gətirmirdi ki, nə vaxtsa tarixə düşəcək. Həmin an mənə böyük bir şans verildi ki, mən informasiyanı sərnişinlərə təqdim edəcəm və bizim təyyarə bələdçiləri rəhbəri uçuş zamanı mənə yaxınlaşdı və söylədi ki, sən özünvə əmin olmalısan, əminliklə oxumalısan, həyəcanlanma qınan, ürəvi sakit saxla qınan və özvə əmin olaraq informasiyanı təqdim etkinən. Bu tarixi gündən sonra bütün yaxınları sosial şəbəkələrdə yayılan videoları ona göndərməyə başlayır. İlk görüntü isə ona həyat yoldaşından gəlir. Təyyarə bələdçisindən öncə kanalların birində rejissor kimi fəaliyyət göstərən Nəzrin Raskinaya bu peşəni seçməkdə həyat yoldaşı dəstək olur. 2014-cü ildə biz ailə həyatını qurmuşuq. 7 ildir artıq. 7 ildir bir yerdəyik, bəli. Və təyyarə bələdçisi olmaq istəyəndə mən ona çox böyük bir dəstək vermişəm. Çünki o, yəni o dediyinə görə onun uşaqlığın arzusu idi, bələdçi olmaq, təyyarə bələdçisi. Ona görə çox böyük bir dəstək verdim, yəni ki, həmişə onun yanında idim, yenə də onu yola sağırdım, qarşılayırdım. Nəzrin ay ərzində 80 saat uçuşda olur. İş qrafiki gərgin olduğundan onun övladına anası baxır. Çox çətindir, siz inanırsınız. Yəni, çox insanlar rahat, yəni bunun qarda, çovğunda o qədər elə havalar olub ki, hava şəraiti. Biz rahat yatmışıq, ancaq mənim qızım gecə göylərdə uçub, uzaq səfərlərdə olub. Ana necə ola bilər? O qədər həyəcanlı anlar yaşamışam mən. Çox həyəcanlı anlar yaşamışam. Ancaq həmişə də qızımdan qürur duymuşam. Sevinc ananın keçirdiyi həyəcan və ən böyük qürur hissi isə qızının Füzuli Beynəlxalq Hava Limanına ilk sınaq uçuşu həyata keçirən təyyarənin göyərtəsində olmasıdır. Bələdçi qızının dilindən çıxan şirin kəlmələrin ürəklərə yağ kimi yayılması isə ananın qəlbini fərəhlə doldurur. Xanlar Mehdiyev, Zaur Ağamir, İlqar Abdullayev, İTV Xəbər.